Sizi salamlayıram podiumdan. Çox gözəl dəstlər gəlib. İstədim sizlərə bitmədən təqdim edim əziz xanımlar. Kətan kolleksiyamızdan belə bir enli, dəbli, gözəl bir kostyum gəlib. Rəngi də fərqli bir rəng tonudur və bu cib üzərindəki dekorlar çox zəngin görüntüdür. Baxın, bel büzüyü yandan kəmərlə, şunurla super bir kostyumdur sözün əsl mənasında. Belə bir toskan stildə bütün yayı tətilə, istirahətə, hərə gedəcəksinizsə, hər yerə zövqlə seçib giyə bilərsiniz. 42 ölçüdən 50-52 ölçüyə qədərdir. Növbəti gözəlliyə baxın. Kətanın, belə deyim də, öz ana rəngi, orijinal tonda, belə bir qəhvəyi rəngdə çox gözəl bir kostyumumuz gəlib. Enli şalvar yenə də bel rezin, cibli, çox zövqlə hazırlanmış gözəl bir dəstdir. Köynəyi də uzun, bax belə bir cib üstü uzunluqda super kostyumlarımız gəlib. Rahatçılıqla bütün yayı tətilə, rayona, bağa, şəhər içi hər yerə giyinəcəyibiz. Təbii parça, nəfəs alan, bioorqanik, natural kostyumlar 42-dən 50-52-yə qədər ölçülər butikdədir. Bir baxın bu dəstin gözəlliyinə. Belə bir super verdadan kostyumumuz var xanımlar. Natural kətan. Avantgard stil, belə bir gözəl kostyumumuz gəlib. 5 natural orijinal öz rəngidir kətanın. Rənglənməmiş, boyanmamış bir parça təqdim edirəm sizə. Təbii, bioorqanik. 42-dən 54 ölçüyə qədər ölçüləri mövcuddur. Enli şalvar, belə bir dəbli, bir yanda mozaika, belə bir dekorla. Belə bir gözəllik. Ölçüləri qeyd etdim, buyurub zövqlə əldə edə bilərsiniz. Podiumdan dəbli kilolu xanımlarımız üçün təqdim etdim. Növbəti gözəlliyimiz isə bu dəstimizdir. Bu dəstimizdə xanım xatın xanımlar tərəfindən çox sevilir. Belə bir tarz, evro stildə gözəl bir dəstdir. Özəlliklə daha kilolu xanımlarımıza çox yaraşır. Yenə də natural bir rəng, boyanmamış bir kətanın öz rəngi, parça. Natural, bioorqanik, bütün yayı dəbli kilolu xanımlarımız nəfəs alan, tərlətməyən, dərini səpdirməyən bir parçadan seçim edə bilər bu gözəl dəstimizi. Enli, gördüyünüz kimi, Mişkavina enli gözəl bir şalvar və özünə yaraşan evro stildə belə bir gözəl koftayla çox dəbli və zövqlü bir dəstlər izlədiniz. Dəbli kilolu xanımlar, hər birinizi podiuma dəvət edirik. Bu yayın ən gözəl geyimləri podiumdadır.